yaz fəsli olmasına baxmayaraq çox əziyyətli oldu deyə bilərəm. Çünki qar var və zirvə də elə belə zirvə deyil. Tam da ümumili liderin adına layiq bir zirvədir. Bura qalxmaq həqiqətən də çətin imiş. Necə ki, onun zirvəyə qalxdığı yol çətin idi. Rəhmətlə anırıq. Ümumili lider Heydər Əliyevin adını daşıyan zirvəyə nəhayət ki gəlib çatdıq. Bu zirvə elə ümumili liderin keçdiyi yol kimidir. Heç də asan qət olması bir yol deyil. Ona görə də fəxarət hissi keçiririk. Hazırda yanımda Ekologiya və Təbii Sərvətlər Nazirinin Mavini Firdovsi Əliyev var. Çox istəyirəm ki, sizin hisslərinizi, düzdür, siz bir neçə dəfə qalxmışsınız bura, ancaq biz ilk dəfə idi. Yenə də hansı hissləri keçirdiniz? Bilirsiniz, siz artıq qeyd etdiyiniz kimi ulu öndərin adını daşıyan bu zirvə 3751 metr dəniz səviyyəsindən yüksəkdədir. Bu zirvəyə 98-ci ildə ad verilib, ulu öndərin adını. 98-ci ildən üzübəri zaman-zaman burada ziyarətə gələn insanlar olublar. Özüm də bir neçə dəfə bura gəlmişəm. Amma hər dəfə gələndə bu zirvəyə qəlbimizdə niskil var idi. Sanki elə bil ki, bu zirvəyə gələndə özümüzü borclu sayırdıq. Nəsə elə bil ki, özümüzü rahat hiss etmirdi bu zirvəyə hər dəfə gələndə. Artıq Ulu Öndərin ruhu şaddır. Bugün onun arzuladığı an, günlər, anlar gəlib yetişib. Azərbaycan işğaldan azad olunmuş torpaqlar artıq qovuşub müqəddəs Qarabağ torpağımıza və bu günləri Ulu Öndərin ruhu şaddır. Yaşasın!